Dəyərli izləyicilər, videonu bəyənib kanala abunə olun ki, hər kəs son xəbərlərdən anında məlumatlansın. Əgər özünüzə hörmətiniz yoxdursa, heç olmasa kanalınızın proqram rəhbərlərinin adından az danışın. Bu sözləri aparıcı prodüser Tariq Əliyev deyib. O ad çəkmədən səhər verilişinin heyətini tənqid edib. Buradan bir səhər verilişinin komandasına demək istəyirəm ki, biraz ehtiyatlı olun. Əgər özünüzə hörmətiniz yoxdursa, heç olmasa kanalınızın proqram rəhbərinin adından az danışın. Hələ ki ad çəkmirəm. Amma bilin ki, əgər bu davranış davam edərsə, həmin şəxsin şəklini səhifəmdə paylaşacağam. Onda hamı biləcək ki, bu kanalın redaktoru və aparıcısı hörmətdən necə uzaqdır. Ağıllı olun, xəbərdarlığımı ciddi qəbul edin.